Bir daha da tekrar verim sizin için bunu. Hörmətli yoldaşlar, hələ hazırda bu gördüyünüz Binəqədir rayonu Dərnəgül qəsəbəsi 3 nömrəli fəhlə yataqxanasıdır. Burada köçürmə olubdur. Məcburi köçkünləri köçürüblər. Məcburi köçkünlərlə başqa burada yaşayanlar, yerli sakinlər də var. 20 ilə yaxındır, 18 ilə yaxındır. Hal-hazırda buranın durumu belədir və burada vətəndaşların verdiyi məlumata görə bura içki içənlər, bax, bu inancə, bax, belə yerlərə gəlir, içki içənlər, sonra, bax, görürsünüz, bax, iki verin, bax, görürsünüz, bax, bunun içində yaşayırlar, şimdisə, sonra, bax, belə bir şeylər var burada, bax, görürsünüz durumu, bax, bura, bu vəziyyətdədir. Hadi benim. Bak. Bak. Bizden canlarına, qanlarına zəhərləyənlərin hamısı. Bakın fikir verin. Üç nömrəli fəhlə yataqxanası. Bakın bir dənə fikir verin bana. Bak belə. Gəlirlər burada. Ailələr burada. Problemli ailələrin içində. Bak görürsünüz. Bakın. Dərnəgül qəsəbəsində yerləşən yataqxana. Üç nömrəli fəhlə yataqxanası. Bax, bura bax, bu vəziyyətdədir. Antisanitariya. Hal-hazırda gördüyünüz bax, 4-cü mərtəbədə də yaşayış var. İki versiyiz. Qəzalı binada. Bax, burada. Burada yaşayan məcburi köçkünlərin üç nömrəli yataqxana, fəhlə yataqxanasında iki versiyiz. Necə də bura? Yataqxananın daxili məcburi köçkünlər üçün.